Qərar var mı haranın vaksini gətiriləcək? Çin vaksini üstünlük təşkil edir, bildiyim qədərilə. Sadəcə Çin vaksini deməyəlim. Əsas ondan ibarətdir ki, bu vaksinlər araşdırılır. Hər bir vaksinin özünün xüsusiyyəti vardır. İstehsal tipinə bağlı olaraq. Məsəl üçün, buna Çin vaksini deməyəlim. Bu vaksin əslində adı inaktiv vaksindir. İnaktiv. İnaktiv nə deməkdir? İnaktiv ondan ibarətdir ki, bu xəstəliyin törədicisi, yəni COVID-19 virusları hər hansı bir ya hüceyrə toxumasında, ya bir yumurta embriyonunda çoxaldılır və çoxaldıqdan sonra bu viruslar müxtəlif metodlarla öldürülür. Müxtəlif metodda var, kimyasal ola bilər, ultraviyola ola bilər və s. öldürülür. Öldürdükdən sonra bu bəlli bir işləmlər aparıldıqdan sonra vücuda verilə bilir. Nə zaman verilir? O zaman verilir ki, artıq bilirsən ki, bu təmizdir, güvənilirdir. Əlbəttə, həmən insana bu verilmir. Bunun insana verilməsinə qədər çox böyük fazlar vardır. Birinci faz, ikinci, üçüncü mərhələr var, keçirilir.